Uşaqlara zülm ediblər, mən 2 yaşımda qarlı meşədə valideynlərim bizi çıxardıb, bizim eydlərin arasında gizlədərək. Mənim üçün çox çətindir bu haqda danışmaq. Yenə də istəyirəm bildirək ki, ermənilər bizə bu zülmü yaşadıblar. Biz çox çətin çıxmışıq oradan. Bizim qohumlarımız var ki, hansı ki, 2 ailəsi itkin düşüb. İndiyə qədər onlar Xocalı abirəsinin qarşısında ağlayaraq hər il keçirdirlər. Hələ də valideynlərinin xəbərləri yoxdur. Ar olsun ermənilərə ki, bizi millətə bu çətin anları yaşadırlar. Ar olsun ermənilərə. Terörist. Benim atam ermenilere karşı neçe il dövüşüp Karabağ'da dövüşerek elin olup ikinci grup Karabağ elinidi. Ve o bizi çok çetinliğiyle boya başa çatdırıp çok təəssüflər olsun ki ben Xocalıda büyümemişim, Xocalıda boya başa çatmamışım. 2 yaşımda bizi çok zulüm çekerek bizi oradan didergin salıblar torpaqlarımızdan. Ama yine de ümit edirik ki biz haçansa öz torpaqlarımıza qaydacıyıq. İnşallah da qayıdacağıq. İnşallah. Torpaqlarımıza qayıdacağıq. Ağlama. Bu şərəfsizlərin qarşısında biz ağlamayacağıq. Onlar nə qədər erməni var dünyada bizim qarşımıza diz çökəcək. Bunu biz sizə söz veririk. Bir qəhrəman Azərbaycan xalqı kimi. Siz Rusun köləsi olub bizim torpaqlarımızı almışsınız. Bizim Xocalımızda qətliyan etmişsiniz. Şərəfsizlər, buna cavab verəcəksiniz. Azərbaycan xalqı bunu heç vaxt unutmayacaq. Siz qarşımızda diz çökəcəksiniz, ağlayacaqsınız, yalvaracaqsınız bizə. Mən bir Xocalı sakini kimi hamınızı təşəkkür edirəm bugün bura yığıldığınıza görə. Mən özüm Xocalı sakiniyəm, 2-ci qrup Qarabağ əlliyəm, 400 döyüşmüşəm, 2 dəfə yaralanmışam. Bütün o hadisənin 25-dən 26-sına keçən gecə o dəhşətlərin bir canlı şahidi mənəm, Əzizov İlqar Lətifoğlu. Çox təəssüf ki, bugün mənim Almaniyada olmağım, ailəm, evlatlarımla bir yerdə bizim xəstəliyimizdir ki, bəli, biz gəlmişik burada, keçdik ki, burada il dönümüdür, biz gəldik, çalışdıq, gəldik, çatdıq ki, burada iştirak edək və mən inanıram ki, bura gələn hər bir Azərbaycanlının o qanındakı qeyrət, o qanındakı güc bizi vadar edib, bir ömrə yığılıbdır, gətiriblər. Hamıza təşəkkür edirəm. Mən inanıram ki, hamımız birləşib, vaxt gələcək. Bu qisası biz ermənilərdən dönə-dönə alacaq. Buna əminəm, bizim uşaqlarımız alacaqdır. Bu mənfurlar var, bu yüz sifətli, bu yaltaq, murdar, iki üzlü erməni xalqı. Bunlar yer üzündə həmişə bizim çörəyimizi yeyib. Həmişə bizim torpaqlarımızı bizdən, öz torpağımızı iddia ediyorlar bunlar bizdən. Həmişə daima belə olur. Bizə zülümlər ediblər. O gecə, o hamilə qadınların qarnını süngilərinə yarıb uşaqları çıxarmışlar. Orduda olan oğlanlarımızın başını kəsmişlər. Analarımızın döşlərini kəsmişlər. Yol verim də. Yaşlı qoca kişilərin dişlərini çəlpətinlə çıxartmışlar. Barmaqlarını doğramışlar. Bütün insanlara bax, belə zülüm vermişlər. Qaynar suyu insanların kepizədə belinə samavar şəlləmişdilər, bağlamışdılar. Mənim əmim oğlu Əzizov Təvəkkül baxşı oğlunu. Deyib denən 4 uşağı ilə, indi onun 3 uşağı durur, deyib bizi, sən denən Qarabağ sizindir, səni bıraxaq ailə uşağından çıx ki, deyib xeyr, Qarabağ bizimdir, sizin ola bilməz. O, axıra kimi sözün deyib, uşaqlarının gözünün qabağında onu işıq istorpasına, məftillə bağlayıb, benzini töküb ki, başından onu diri-diri yandırıblar. Qoy sənin evlatların getsin, ömür boyu əzab çəksin, bu da onların sinəsini getməsin. Bu, bilirsə nə deməkdir? Ona görə də biz hamımız o dəhşətləri, o nətər deyim, acı günlərimizi bir bölüşməliyik, bir olmalıyıq hər yerdə. Mən də Orduxan qardaşa çox minnətdaram, çox təşəkkür edirəm.
Azərbaycanın da onu izləmişik ki, Azərbaycanımızın belə qeyrətli oğlanları var. Yaşasın Orduxan, yaşasın Orduxan, Orduxan. Çox xahiş edirəm. Yox, elə şey lazımdır. Qarabağ bizimdir, bizim olacaq. Qarabağ bizimdir, bizim olacaq. Qarabağ bizimdir, bizim olacaq. Qarabağ bizimdir, bizim olacaq. Erməni terörist! Ermənilərə! Ağır olsun bunlara! Ağır olsun ermənilərə! Ağır olsun ermənilərə! Ağır olsun ermənilərə! Ölüm olsun ermənilərə! Ölüm olsun ermənilərə! Ölüm olsun ermənilərə! Lənət olsun ermənilərə! Satkın erməni! Kafkaz'ın satkın kaldı! Rus'un armadı ermeni! Ağır olsun ermənilərə! Ağır olsun ermənilərə! Armiyani predateli! Armiyani predateli! Armiyani! Kocalı! Kestes Kocalı! Kestes Kocalı! Kestes Kocalı! Sarkisyan terörist! Sarkisyan terörist! Sarkisyan terörist! Sarkisyan terörist! Sarkisyan terörist! Sarkisyan terörist! Kaçaryan'ın babası Nuri Balayan, Kaçaryan'ın babası, hamsi alçaktılar. Ermeniler satkındılar. Armeniyan Raus Aus Karabağ. Armeniyan Raus Aus Karabağ. İstəyirəm, burada istəyirəm bir iki elma olmam bilmələ, bəzi sözləri satdım. Bəli, çatdırın. The Armenian müssen sie antworten. Warum haben sie unsere 600 Menschen getötet? Warum? Ja. Ich weiß warum. Warum? Ich weiß warum. Weil sie Terroristen. Ich weiß warum. Terroristen. Armenian Terroristen. Jetzt müssen Sie mir fragen, warum haben Sie Terroristen sagen? Weil Sie haben unsere kleinen Kinder getötet. Weil sie haben unsere 600 Menschen getötet. Deswegen, Europa auch muss etwas sagen. Wo ist Menschenrecht? Karabach, unser Land! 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 Europa! Europa muss antworten. Wo ist Menschenrecht? Wo ist Menschenrecht? Wo ist unser... Wir müssen antworten. Bunlara destek verenler de şerefsizdir. Armenischen Mektir ist Revolution. Sattin Ermeniler.